Qarın yağması ilə Muğanlı İsmayıllı, İsmayıllı Qara Məryəm və İsmayıllı Qəbələ magistralları ağ örpəyə bürünüb. Avtomobillərin hərəkətində hər hansı problem yaşanmaması üçün 10 saylı yol istismar idarəsi gücləndirilmiş iş rejiminə keçib. İdarənin 15-dən artıq canlı qüvvəsi və 4-dən artıq texnikası əraziyə cəlb olunub. Yollar qardan təmizlənib. Daha təhlükəli olan əraziləri isə çınqıl tökülüb. Eləcə də duz və qum ehtiyatı tədarük olunub. Görülən işlər nəticəsində nəqliyyat vasitələrinin hərəkətində fasilə yaranmayıb. Hazırda Muğanlı İsmayıllı dolaylarında gediş-gəliş öz axırı ilə davam edir. Bununla belə əlaqədar qurumun tətbiq etdiyi 24 saatlıq iş rejimi ilə yollar nəzarətdə saxlanılır. Anar Nağıyev, Səadət Rəhimova, İsmayıllı.